Hər kəsi xəbər bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Katolikos 1-ci Aram Ermənistanı Putinə yox deməyə və üçtərəfli bəyanata məhəl qoymamağa çağırır. Konkret Az Erməniki və istinadən xəbər verir ki, onun bu açıqlanması ölkədə heç də gözlənilməz olmayıb. Çünki Böyük Kilikaya evinin kilisə mafiyası erməni cəmiyyətinin qurban vermək üçün əlindən gələn hər şeyi edir. Hətta bilə-bilə ki, üçtərəfli razılaşmadan imtina erməni xalqının intiharı deməkdir, kilisə bu cür çağırışlardan ehtiyat etmir. Erməni kilisəsinin təfəkkürünə görə ərazilərin itirilməsinin əsas günahkarı Ermənistan deyil, bu prosesin möhkəmlənməsinə kömək edən Putindir. Beləliklə, Erməni din adamlarının bütövlükdə kilisənin erməni xalqının daim qırğın və müharibəyə sürüklədiyi açıq-aşkar görünür.